Qıpçaqların xristianlaşması əsasən 12-ci əsrdə gedən bir prosesdir. Xristianlığı biz sadəcə Avropa mərkəzli düşünməməliyik. Avropada xristianlığın rəsmiləşmədən əvvəl şərq coğrafiyasından xristianlığın bir keçmişi vardır. Hardasa 300 illik bir keçmişi vardır. Müasir tarixçilikdə buna deyirlər Parfiya xristianlığı. Niyə görə? Çünki xristianlıq bu coğrafiyada şiddətli zülmə məruz qaldığı zaman Parfiya dövləti bunlara sahib çıxmışdır. Və ondan etibarən Cənubi Azərbaycan, Azərbaycan özündə, bugün hələ ermənilərin iddia etdiyi şəkildə ermənilərin özündə, hətta Xorasanın özündə, Həmədanda bunlara öz inanclarını, kilsələrini qurmuşlardır. Sinodlarını təşkil edib keçirmişlərdir. Kompakt bir cəmaat olaraq yaşamışlardır. Bunlar üçün problem yoxdur. Burada problem nə zamandan başladı? Xristianlığın Bizans tərəfindən və ya da Roma tərəfindən rəsmi din halına gətirilməsindən sonra eyni zamanda siyasi bir dinə çevrilməsi. Və bu siyasi dinə çevrilməsi platformasında Sasanilərin də zərdüştü olması qarşılıqlı olaraq bu dinlər arasında bir nifrəti də siyasiləşdirməyə başladı. Proses oradan başladı parçalanma. Ondan əvvəlki dövrdə Türk və Türk kimli xalqlar, hətta Monqollara qədər, Naymanlar və digərləri xristianlığı tanıyırlardı. Amma hansı xristianlıq? Əsasən Nəsturi xristianlığı, yəni Nasranilik əsas bu coğrafiyada ən çox yayılan xristian məzhəblərindən biridir. Qıpçaqlar xristianlığı bilirlərdi. Hətta qıpçaqlardan əvvəl Oğuzlar da xristianlığı bilirlərdi. Xəzərlərin xristianlığı haqqında kifayət qədər məlumatları vardı. Və bütün bu coğrafiyanın içərisində kifayət qədər də xristian rahiblər fəaliyyət göstərirdi, sərbəstdi. Hətta bunlar Monqol dövründə Romadan göndərilən elçilər belə bunları gördükləri zaman təəccüb etmişlərdi ki, bu qədər geniş bir xristian kütləsi bu coğrafiyədə necə formalaşmışdır deyə. Xristianlığın Qıpçaqların xristianlaşma prosesi əsasən Səlcuqlarla Qərb arasındakı münasibətlər fonunda daha da əhəmiyyətli hala gəldi. Bugün Gürcü tarixçiliyində 12-ci əsr Gürcü krallığının və ya da Gürcü xalqlarının intibah dövrü hesab edirlər. Müasir bir anlaşdır bu. Səbəbi nə idi? Kütləvi şəkildə Qıpçaqların gəlib Gürcüstan bölgəsində, xüsusən də Çoruh, Kür vadisində yerləşməsi və burada xristianlaşaraq bir növü Oğuzların və hətta Səlcuqların qarşısında alternativ bir gücə çevrilməsi idi. Bunun həyata keçməsi üçün Bizans misionerləri böyük fəaliyyət göstərmişlərdir. Hətta Qafqaziyanın içərisində gedən proseslərdə, burada Alman da ola bilər, başqa kimliklər də ola bilər. Müxtəlif şəkillərdə Qıpçaq xalqlarının içərisində gedərək orada fəaliyyət göstərmiş də ola bilirlər. Bunu hardan bilirik? Daha əvvəlki dövrlərdə xristian misionerlərin və hətta xristian din adamlarının Hunların arasına getdikləri, hətta bəzi iddialara görə Hunların dilində İncilləri tərcümə edib ortaya çıxartdıqları. Oradan bilirik, yəni bunun əvvəlləri də olmuşdur. Və Qıpçaqların kütləvi şəkildə xristian kimliyin içində yer alması bir növü alternativ güc saxladı Bizans və digər onların təmsil edən güclər ortodoks dünyası qarşısında. Və ən maraqlısı ondan ibarətdir ki, Qıpçaq xristianlığın bütün mətnləri türkçədir. Yəni, sadəcə dini mahiyyətli kitablar deyil, bütöv bir şəkildə Tövratı, Zəburu, İncili tərcümə etmişlərdir. Və Allah razı olsun, Karkaviç bütün bu mətnlərin böyük bir hissəsini günümüzə tam nəşr etdi, yəni. Biz bu mətnlərin türkçə olduqlarını bilirik. Və bunların içində maraqlıdır erməni əlifbasında türkçə mətnlər də vardır. Bunlar da sonrakı dövrdə ortaya çıxacaqdır. Ümumiyyətlə, bu Anadolu'dan gələn ermənilərin məsələsini tarixçilər ciddi araşdırması lazımdır. Çünki bunların inanc məsələsində
və kimlik məsələsində çox böyük boşluqlar vardı. Biz 19-cu əsr erməni tarixçiliyinin, necə deyirlər, ortaya atdığı küyün qarşısında ümumi mənada bunlara bir erməni adı verilmiş də, amma məsələ elə deyildir. Yəni, bir Qriqoryanlaşmanın bilə bunlar içərisində bir problemdir. Çünki gələn, Anadolu'dan gələn o ciddi erməni kütləsinin içərisində böyük bir sayda pavlikiyanlar vardır. Yəni, başqa dini ünsürlər vardır. Bu mənada, yəni, günümüzdə haradasa milyonları keçir bunların sayısı. Erməni dilində yazılmış türk dilli mətinlər. Bunların böyük bir hissəsi Türkiyədə də, Anadolu'da qorunur. Ki, daha sonraki dövrdə bunların qəzet fəaliyyəti, mətbuat fəaliyyəti başladığı zamanda da türkcə yazmağa başladılar. Yəni, bu mətinlərin dilindən o xalqların, o dövrdəki gedən proseslərin kimliyini analiz etmək, sosioloji olaraq ən azından analiz etmək çox mümkündür. Bu mənada qıpçaq kimlikli xalqların mirası da daha sonraki dövrdə yavaş-yavaş, necə deyərlər, Bulqar, Roman, daha sonra Macar, eyni zamanda qıpçaq kimlikli xalqlar öz kimliklərin bir parçası olaraq mənimsəməyə başladılar. Yəni, bu miras, xristiyan mirası qalmadığı üçün dağıldı, getdi. Ha, Anadolu'da Qaramanlılar, Qaramanlı xristiyanlıq var idi. Bunlar bir müddət bunu qorumuşlardır. Amma 1920-ci illərdə o qarşılıqlı olaraq Yunanların, Türkiyədəki Yunanların Yunanistana, Yunanistandakı türklərin Türkiyə gəlməsi fonunda çox sayda xristiyan türk Qaramanlı da Yunanistana getdi və onlar da o proses içərisində öz kimliklərini itirib getdilər. Yəni, bu dövrdə xalqların keçmişində başqa xalqların izləri mümkündür. Eyni şəkildə də bugünkü biz erməni dediyiniz o Mamikonyan anlayışı müstəvisində kimliyi altın içərisində çox müxtəlif kimliklər vardır. Ümumi mənada o coğrafiyada tarixçilərin, ki bunlar arasında erməni tarixini yazan René Grosset də vardır. Onun belə təsbitinə görə 14 fərqli kimlikli qruplaşma vardır. Deyəlim ki, Baqratlılar. Baqratlı ailəsi əvvəllər Yahudi mənşəlli ailədir. Amma sonraki proseslər içərisində xristiyanlaşdılar. Xilafət dövründə artıq bir anlamda xristiyanlığın tam qoruyucusu halına gəldilər. Sonrakı dövrdə artıq tamamilə dil kimliklərini də itirməyə başladılar. Qrabarca və kartlicə mətinlər üzərində, bəziləri süryanicə mətinlər yazmağa başladılar. Yəni, bir anda bir kimlik çıxdığı kimlikdən uzaqlaşaraq fərqli bir formaya gələ bilir. Eyni şəkildə, deyəlim ki, o coğrafiyanın əsas bölgələrindən biri Vasburakandır. İndiki Van ətrafı. Vasburakan niyə görə əhəmiyyətlidir? Məşhur Axtamar kilsəsi də bugün ermənilərin iddia etdiyi və ya da ildə bir dəfə də bir məclis keçirdikləri bir bölgədir. Adanın ortasında bir şeydir. Deyəlim, o kilsənin Arsiruni, yəni Süryani kilsəsi olduğu məlumdur. Bunların kimliyi tamamilə fərqlidir. Vortunlar vardır indiki Baybur filan bölgəsində. Erməni tarixçiləri bunlara sahib çıxırlar. Tamamilə başqa bir kimlikdir. Eyni şəkildə Sünük. Yəni, bütün bunları öz dövrünün kimlik dəyərləri içərisində qiymətləndirmək lazımdır. Bunların üzərindən vahid bir milli kimlik qurmaq ciddi bir problemdir. Eyni şəkildə, ümumiyyətlə bu milli tarixlərin orta əsr qədim dünya tarixi haqqındakı iddialarının böyük bir hissəsi 19-cu əsr modernizmin ehtiyaclarına irəli gəlir. Bu, sadəcə bizə xas bir proses deyildir. Bu, Avropaya da xas prosesdir. Çinə də xas prosesdir, İrana da xas prosesdir. Deyəlim ki, İran tarixçiliyi bugün hamının dilində var. Amma İran tarixçiliyi deyilən bir anlayış, 20-ci əsrin əvvəlində formalaşmış bir anlayışdır. Eyni şəkildə Fransada da gedən bir prosesdir. Niyə artıq dünyaya əhalilər və təbaalar gözündən deyil də,
tək kimlik bir coğrafiya ilə bütünləşmiş millət gözündən baxmaq ehtiyacı hiss etdilər. Bu mənada da tarix anlayışı bu şəkildə formalaşdı. Yəni biz bu anlayışın harasındayıq, onu mübahisə obyektinə çevirməmiz lazımdır.